Ermənistan kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə Azərbaycan hərbiçiləri tez-tez Xan kəndinə və əsgərinə gəlir. Mağazalardan sərbəst alış-veriş edirlər. Bu isə Ermənistandakı bəzi siyasi hoqqabazları narazı salır, bəzi hallarda isə qıcıqlandırır. Konkret nöqtəsi xəbər verir ki, əsgərin administrasiyası rəhbərinin müavini Armen Mangasaryan Sputnik Armeniya açıqlamasında Azərbaycanlıların Qarabağın əsgərin bölgəsindəki mağazalarında sərbəst alış-veriş etdiklərini bildirib. Azərbaycanlıların dükanlara getməsi barədə faktlar təkcə əsgərində deyil, Xan kəndində də var. Dünən, məsələn, Rusiya sülh məramlarının müşahidəti ilə Azərbaycan nömrəli nişanlı maşınların əsgərindən keçdiyini mən özüm də gördüm, deyə Mangasaryan bildirib. Qeyd edək ki, bundan əvvəl İravunq qəzetində Əsgəran bələdiyyə başqanı Hayk Şamiryana istinad edərək Azərbaycanlıların Əsgəranın kənd mağazalarına mal aldığını və bunun artıq adi hala çevrildiyini yazmışdı. Lakin bu xəbərlər İravanda oturub bulanıq suda balıq tutmaq istəyən bəzi üzdən iraqların işinə yaramır. Ona görə də bəzi radikal qüvvələr Qarabağ ermənilərini ayıq olmağa çağırır. Baş verə biləcək ən xırda insident barədə həmən onlara məlumat vermələri xahiş olunur. Bu isə ona dəlalət edir ki, Ermənistanda oturan bir çox siyasət dəlalları Qarabağda azərbaycanlılarla ermənilərin dinç qonşuluq şəraitində yaşamalarının heç cür həzm edə bilmirlər. Əksinə, yarana biləcək ən xırda insidentdən siyasi məqsədlər üçün istifadə etməyə çalışırlar. Amma bu zavallılar unudurlar ki, Qarabağ Azərbaycandır, sözün bütün çalarlarında.